İraq Respublikasının prezidenti Əbdüllətif Cəmal Rəşid İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğunda olub. Məlumat verilib ki, İçərişəhərin ərazisində müxtəlif əsrlərə aid nadir tarixi memarlıq abidələri var və bunlar dövlət tərəfindən qorunur. Qonaq Orta Əsr Şərq memarlığının şah əsəri Şirvanşahlar Sarayı kompleksində də olub. 15-ci əsrin əvvəlində inşa edilən tarixi abidənin tikililəri İçərişəhərin təpələrindən birinin ən hündür nöqtəsində yerləşir. Kompleks bugünədək tarixi memarlıq üstünlüyünü saxlayır. Daha sonra Qoşa Qala qapısı yaxınlığında yerləşən hamamla tanışlıq olub. Diqqətə çatdırılıb ki, 2016-cı ildə arxeoloji qazıntı zamanı son orta əsrlərə aid edilən hamamın qalıqları aşkarlanıb. Qala küçəsi ilə gəzinti zamanı İraq prezidenti isti təndir çörəyinə qonaq edilib.